biz məcburi köçkünlər, bir sonra arasında tikilmiş qəsəbələrdə yaşayan məcburi köçkünlər sizi və bizim birinci xanımımızı, Azərbaycanın birinci vitse prezidentini çox sevirik, dəstəkləyirik, bütün xarici daxili siyasətinizi. Biz bilirik ki, Azərbaycan Respublikasının çiçəklənməsi naminə əlinizdən gələni əsirgəmirsiniz. Eyni zamanda xalqımızın qayğısına daimi qalırsınız və sizin birinci növbədə ən çox ağırlı yeriniz məcburi köçkünlərdə bizə çox böyük diqqət göstərsiniz. Lakin Cəbrayıl rayonunda həddindən artıq neqativ hallar var. Bəzi məmurlar özlərini kefdə damaqda hiss eləyirlər və sizin çəkdiyiniz əziyyətin 5 qat çəkirsinizsə onlar gərək 100 qat çəksinlər. Siz həmişə deyirsiniz məmurlar xalqın quludurlar, lakin bunlar bunu belə hesab eləmirlər. Bağçalarda olan neqativ hallar, xəstəxanalarda olan neqativ hallar və qəsəbələrin içərisində mənzil kommunal istismar sahəsində olan neqativ hallar, qəsəbələrin içərisində tikilmiş böyük ferma kompleksləri, bunların hamısı cəmaatin gözünün qabağındadır. Sizdən çox artıq dərəcədə xahiş edirik. Dönə-dönə xahiş edirik, prezident aparatından nümayəndə gəlsin, çünki bunların heç bir o bəzi adamlar çatdırmırlar sizə, çünki onlar icra batçısının adamlarıdır. Çox xahiş edirdim sizə, dönə-dönə xahiş edirdik ki, yüzlərlə məcburi köçkün prezident aparatının nümayəndə gəlsin və biz dərdimizi onlara deyək.